daha bir unudulmuş musiqi nümunəsi. Üzeyir Hacıbəylinin Şah Abbas və Xurşud Banu operasını Sərdar Fərəcov böyük məmnuniyyətlə ifa edir. Çünki əsərin hər səslənişi onu yenidən həyata qaytarır. Üzeyir bəyin onlarla bu cür bəstəsinə yeni həyat verən Sərdar müəllim son bərpa işini 4-cü Beynəlxalq Musiqi Festivalında təqdim etdi. Şeyx Sənan Muğam operası haqda bəstəkar çoxdan düşünürdü. Nəhayət bu il o operanın müasir ifaçıları hesablanan yeni partiturasını yaratdı. Beləliklə, 103 il sonra Şeyx Sənan yenidən səhnəyə qalxdı. Dördüncü il bundan öncə muzeyə verilən arxiv materialları arasında Şeyx Sənan operasının 9-cu ilə aid olan Librettonun əlyazısı gəldi, əlimizə düşdü. Və bu əlyazını tədqiq edərkən, yəni o ərəb hərfləri ilə yazılmışdı, ərəb əlifbası ilə onu latına çevirdik bir tədqiqatçının köməyi ilə və sonradan onu öyrənərək bəzi musiqilərin izinə düşə bildi. Ömrünün 30 ilindən çoxunu musiqiyə həsr edən Sərdar Fərəcov deyir ki, bərpa zamanı Üzeyir Hacıbəylinin bu dövrə aid məktubları ilə tanış olub. Mətbuatdakı tarixi məqalələri və digər mənbələri araşdırıb. Bu il o eyni zamanda Üzeyir bəyin kontempo ansamblu üçün Azərbaycan çölləri əsərini bərpa edib. Görünür, bəstəkarlığı olan bu böyük sevginin kökündə mübarizə duyğusu dayanır. Çünki bəstəkar sənəti çətinliyinə görə sevir. O qələmi ilə əvvəlcə musiqi, sonra isə şeir yazır. Şeir yazmaq da, musiqi bəstələmək arzusu da elə yeni yetməlik vaxtlarından başladı məndə. Çox gizlədirdim ki, bunu heç kim bilməsin. Ancaq eşidəndə ki, mənim bir məktəb yoldaşım Bakıdakı Pionerlər evində Ədəbiyyat Dərneyinə gedir, mən də ona qoşuldum. Şeirlərim ancaq mənim özümə aid olur. Yaxın dostuma da deyə bilmədiyimi kağıza deyirəm və beləliklə də şeirlər yazılır. Mən fikirləşirəm ki, gözəl şeir elə özü musiqidir. Elə şeirlər var ki, mən onlara musiqi yaza bilmirəm. Onların elə şeir kimi mənə verdiyi zövq bəs eləyir. Şeirlərindən fərqli olaraq, bəstələrində Sərdar müəllim daha çox tarixi mövzulara müraciət edir. Şah İsmail Xətai simfoniyası, Dədə Qorqud oratoriyası, Nizaminin xatirəsinə qəsidə əsərləri bəstəkarın incə musiqi duyumundan xəbər verir. Bu ustalıq Asəf Zeynalı adına musiqi texnikumunda, fərdi məşğalələrdə və nəhayət konservatoriyada Xəyyam Mirzəzadənin sinfində qazanılıb. Konservatoriya illərində də mənim uğurlu əsərlərim oldu, hətta bəziləri o zaman müxtəlif festivallarda, müsabiqələrdə də seçildi. Ən önəmlisi o idi ki, konservatoriyanın son kursunda bəstələdiyim birinci simfoniya bir il keçdikdən sonra Moskvada Ümumi İttifaq müsabiqədə laureat diplomu qazandı. Sərdar Fərəcov 28 ildir ki, Üzeyir Hacıbəylinin ev muzeyinin rəhbəridir. Hər daşında musiqi duyulan bu məkan Sərdar müəllimi sənətinin tarixinə daha da yaxınlaşdırır. Bəstəkar hələ 1986-cı ildə Üzeyir bəyin Azərbaycan marşı, yəni himnimiz və digər məşhur əsərlərindən bir neçə məqalə həsr edib. Sərdar müəllim rejissor Hüseynağa Atakişiyevin 30-a yaxın tamaşasına musiqi bəstələyib. Şekspirin Tədbirə qarşı tədbir əsərinə musical yazıb. Uzun müddət musiqili komediya, akademik milli dram və bölgə teatrlarında çalışan bəstəkarın Səhnədə Məhəbbət, Şəhərdə Manyak Var tamaşaları bugün də repertuardadır. Sərdar Fərəcov eyni zamanda Ər və Arvad tamaşasının musiqilərinə quruluş verib. İndi də əsərin nəşri üzərində çalışır. Bəstəkar deyir ki, il başlayandan ona teatrlardan 4 təklif gəlib. Amma iş masasında hələ ki sadəcə bir opera və bir balet var. Operada da Qorqud mövzusunda olacaqdır. Balet də bizim tarixi bir zamana, çox da uzaq olmayan bir keçmişimizlə bağlıdır. Nə üçün konkretləşdirmirəm ki, yenə deyirəm, bitməmiş əsər haqqında danışmaq sən bəstəkar üçün yaxşı deyil. Daha sonra isə bir antik dövrə aid olan bir material da
necə deyirlər, mənim stolumun üstündədir. Maraqlıdır ki, bəstəkarın işlədiyi yeganə film də tarixi mövzudadır. O, Cavad Xan filminə musiqi yazıb. Sərdar müəllim estrada dinləyicilərinin də zövqünə bələddir. Çünki bu sahədə də uzun illik iş təcrübəsi var. Onun lirik bəstələri və öz şeirlərinə yazdığı mahnılar Flora Kərimova, Xanım Qafarova, Elxan Əhədzadə kimi tanımış ifaçıların repertuarındadır. Yağış yağır, yağış, sular axır, axır. Sənsiz qəlbim necə darıxır bilsən. Qeyd edək ki, Sərdar Fərəcov onlarla süita və operanın, musiqi tarixinin öyrənilməsində xüsusi yeri olan məqalələrin müəllifidir. Onun əsərləri dəfələrlə Avropa və Amerikada, müxtəlif orkestrlərin ifasında səslənib.